Xəbər TV-nin əməkdaşları Həkimlə Biz layihəsi çərçivəsində pediatr endokrinoloq Aygün Musayevanın tibbi maarifləndirici mövzuda fikirlərini öyrəniblər. Uşaqlara immun gücləndirici preparatların verilməsi doğru yanaşmadırmı? Qarşıdan gələn Yeni İl bayramında Azərbaycan mətbəxinin zənginliyini nəzərə alsaq, uşaqların əsasən hansı qidaları dadmaları məsləhətdir? Valideynlər daha nələrə diqqət etməlidirlər? Bu suallara pediatr endokrinoloq Aygün Musayeva Milli Xəbərə müsahibəsində aydınlıq gətirib. İnsanlar immunitetin gücləndirilməsi üçün ta keçmişlərdən bəri bir çox preparatlara üz tuturlar. Belə ki, müxtəlif evdəki olan ərzaqlardan və yaxud da hazırlanmış dərmanlardan istifadəsinin doğru yanaşma olduğunu düşünürlər. Lakin araşdırmaların bir çoxu göstərir ki, bu preparatların effekti yoxdur və əksəriyyəti isə klinik araşdırma mərhələsindədir. Hansı ki, bu klinik araşdırmadan müvəffəqiyyətlə keçmirlər. Lakin buna baxmayaraq valideynlər yenə də həmin preparatlara üz tuturlar. Xüsusən də valideynlər bitki mənşəli preparatların və balıq yağlarının immuniteti gücləndirmədə daha effektiv olduğunu düşünürlər. Hansı ki, illərdir bunlar belə bir reklam, bu formada reklam olunduğu üçün valideynlər buna güvənərək uşaqlarına fəsadsız və təhlükəsiz preparat olaraq immunitetini gücləndirmək üçün istifadə edəcəklərini düşünürlər. Hansı ki, burada çox yanılırlar. Bir pediatr olaraq, bir həkim olaraq bunu demək istəyirəm ki, valideynlərə, əziz valideynlər, bu həmin preparatlardansa uşağın immunitetinin gücləndirilməsi sadəcə normal qidalanması, evdəki normal meyvələrdən yeməsi bunlar üçün yetərli və çox kifayətdir. Lakin həmin preparatların, hansı ki bitki mənşəli olanlar və balıq yağı dediyimiz preparatlar bunlar uşaqlarda bir çox fəsadlara, xüsusən də erkən cinsi inkişafa səbəb ola bilər ki, bunu bir uşaq endokrinoloq olaraq onlara qətiyyən şiddətlə uzaq durmalarını tövsiyə edirəm. Uşaqlara bunu demək istəyirəm ki, il ərzində atan valideynlər deyirlər ki, uşağım tez-tez xəstələnir. Bu xəstəliklə nə əlaqədardır? Necə bir xəstəlikdir. Yəni uşaqların il ərzində 12 dəfəyə qədər, yəni hər ayda bir dəfə ən azından 1-2 dəfə virusa yoluxması, burun axması olması çox normal haldır və bu onların immunodefisit olduğunu göstərmirlər. Yox, əgər uşaq il ərzində dönə-dönə sətəlcəm keçirirsə, pnevmoniya keçirirsə, qulağında infeksiyaları olursa, xəstəxanada yatıb antibiotik alacaq bir ağır bir infeksiya olursa, bu zaman onların immunitetlərini yoxlatmaqlarını lazımdır. Bu halda da həmin preparatların onlara bu xəstəliklərdən qorumayacağını demək istəyirəm. Əgər belə bir hal varsa, mütləq həkimə müraciət etsinlər və onların immunitetləri yoxlanmalıdır və buna uyğun olan digər müalicə üsulları istifadə olunmalıdır. Bu daha ağır xəstəliklərdir, lakin yenə dediyim kimi istifadə olunan son günlərdə məşhur olaraq daha çox reklam olunan bu preparatların həmin immuniteti gücləndirilməsində bir effekti olduğu sübut olunmamışdır və tövsiyə də etmirəm. İlk öncə hər kəsin qarşıdan gələn yeni ilini və dünya Azərbaycanlılarının həmrəli gün bayramını təbrik edirəm. Və bunu demək istəyirəm ki, bəli, Azərbaycan süfrəsi çox genişdir. Bizim süfrəmizdə müsək bir plov olur, bir salat olur. Bu olmasa, bizim olmazsa olmazlarımızdandır. Lakin bu nə qədər doğrudur, nə qədər yanlışdır? Tamamilə yanlışdır da demək daha doğrudur mu, yoxsa yox? Bunu belə deyim. Bir süfrədə bütün qidalar ola bilər. Lakin bu qidaların hamısından bir insanın istifadə etməsi yanlışdır. Yəni, biz bayramı açırıq və bayram bağlanana qədər, yeni il gələnə qədər biz plov yeri, salat yeri, sonra üstündən başqa yeməklər yeri, şirniyyat yeri və müxtəlif içkilərdən içirik. Bu nəticədə nəyə səbəb olur? Mədə fəsadına səbəb ola bilər. Böyüklər bunu daha rahat bəlkə keçirə bilərlər, lakin uşaqların bunu qarşılaması daha çətindir. Belə ki, lakin kiçik orqanizmlər, onların yəni müxtəlif qidalara qarşılayacaq bu qədər enerji belə ehtiyacları yoxdur. Bir gün içərisində, xüsusən də nənələrimiz, yəni uşaq yeməyəndə belə kiçik bir qida ilə süfrədə durmaq istəyəndə belə, yəni uşaq doymadı deyə çox narahat olurlar. Xasınca düşüb yemək yedizdirməyə çalışırlar. Bu həm uşaqda ikrah hissi yaradır. Sonrasında yəni yemək yemək istəməyəcək. Yemək yeyən uşaqda isə mədə fəsadına və bundan sonrasında pilənməyə səbəb olacaq. Yəni bu ikisi də istəmədiyimiz haldır. Bunun üçün valideynlərə tövsiyəm budur ki, yəni süfrədə hər bir qida ola bilər bəlkə də. Lakin çalışaq ki, ilk öncə bu qidalarda, məsələn, salatların içərisində düzgün bizə lazım olan qidalardan istifadə edək. Məsələn, mayonez, smetanda. Onlar çox yağlı qidalardır. Tamam, gün ərzində günlük qidamızı tamamilə istifadə etməyək deyirik. Bayramda illə bir dəfə deyərək istifadə etmək istəyirlər. Bunun, məsələn, əgər evdə piylənməsi olan və yaxud da şəkərli diabeti olan uşaqları varsa, yəni onlara daha da istifadə etməmələr nə üçün? Zaten xeyirli bir qida deyil. Bunu yerinə əvəz edə bilərik, hansı ki, daha sağlam bir forma salatlar düzəldə bilərik. Bəli, salat olsun, amma sağlam
bir salat olsun. Tərkibində müxtəlif tərəvəzləri olan, əti olan, toyuq olan müxtəlif salatları düzəldə bilərlər. Növbəti qidalara gələndə plov yeyə bilərlər. Əlbəttə yeyə bilərlər. Xüsusən diabetli uşaqlar da yeyə bilərlər. Bunlar daha çox onları narahat edirlər ki, bayramı gözləyir. Biz zaten onlara bütün il ərzində deyirik ki, qidalınızı ancaq bayramlarda, xüsusi günlərdə belə qidaları yeməyə üstünlük verin. Tamam, yeyə bilərlər. Amma yenə dediyim ki, bütün qidaları bir-birinə qarışdırmasınlar. Yəni seçəcəklərsə iki yeməkdən salat mı, plov mu, bundan birinə qərar versinlər. Bir gün olacaq, bir bayramdır, doğrudur, amma bunun fəsadları illər üzrə davam edəcəkdir. Bu baxımdan tövsiyəm budur ki, yeməkləri bir-birinə qatmasınlar. Yəni hər bir qidadan yeyə bilərlər, amma uşaqlar da yeyə bilər, kiçik uşaqlar da, böyük uşaqlar da, fərqi yoxdur. Lakin bir qidanı seçsinlər, bir ana yemək seçsinlər, bununla yetinsinlər, süfrədən durmağı vaxtında bilsinlər və bayrama qədər süfrə qırağında yeməklə deyil də bir-birinə söhbət edərək bayramı keçirməyə daha çox üstünlük versinlər. Və şirniyyatlara gələndə isə şirniyyatlardan əlbəttə, yəni şirniyyat hər kəsin vazgeçilməzidir. Xüsusən də uşaqların, yəni şirniyyat yeməyi sevməyən bir uşaq çox nadirən tapıla bilər. Şirniyyatlardan isə evdə pişirilmiş şirniyyatlara daha çox üstünlük verə bilərlər və yaxşı olar uşaqlara da yenə verdikdə bütün bir porsiya deyil də kiçik bir miqdarda və kiçik uşaqlara, 3 yaşına qədər uşaqlara deyərdim ki, daha da qaçınsın, heç verməsin, çünki onun zaten bir xeyri yoxdur. Əgər uşaq tortu dadmıyıbsa bu vaxta qədər, şirniyyatı dadmıyıbsa, yəni bu bayramdır deyirdi, yəni dadtırmasınlar. Yəni bu onlar üçün daha yaxşı bir bayram olar. Əks halda yəni uşaqda allergiya da ola bilər, zəhərlənmələr də ola bilər və bu halda bayramı xəstəxanada keçirməyə məcburiyyətinə qalırlar, əfsuslar olsun ki. Bu baxımdan tövsiyəm budur ki, uşaqlara normal meyvə tərəvəzlərini yenə bayramda da verə bilərlər və şirniyyat seçimi olaraq isə kiçik uşaqlardan şirniyyatları verməməklərini üstünlük tutmaqlarını tövsiyə edərəm. Lakin digər qidalardan isə bir qidanı seçərək normal onu istifadə edə bilərlər, yəni bayram qidası olaraq bütün qidaları qatmadan. Və yenə də sonunda hər kəsin bayramını təbrik edirəm. Xoşbəxt 2023-cü ili arzulayıram hər kəsə.